İcazə verseniz sizin bayaqdan təqdim etdiyiniz Cavad müəllimin nəvəsi Əlini dəvət etmək istəyirəm. Aa, ne güzel, gəlsin. Əli, hoş geldin. Salam Əli. Mən Əli'yle ilk defa tanış oluram. Siz de oxuyursunuz, duydun mu? Mikrofonu ona. Aha, zəhmət olmasa. Aha, buyur. Salamlayıram. Aha. Bütün tamaşaçıları, sizin Anə xanım, qonaqlarımızı, musiqiçiləri. Birinci dəfə sizi görürəm, sizin verişinizə çıxış edirəm. Maşallah, yaxşıdır. Aha. Stilin janrı hansıdır? Daha çox klasik janra, rap və rock janrına üstünlük verirəm. Bəli. Sən necə oldu belə? Yəni üçünə də üstünlük verirəm, amma daha çox ən çox klasik musiqini sevirəm. Klasik musiqi deyil, bəli. Təəccüb, təəccüb. Cavad müəllim, klasika. Nə oxuyacaqsınız bugün? Bugün gitara ilə bir türk mahnısı oxuyacağım. Özün ifa edirsən? Bəli. Hanı gitara? Gitara burada deyil, amma mahnı ifa edəcəm. Mən şübhə etmirəm, sən gözəl ifa edərsən, çünki sizdə artıq hamı musiqiçidir. Sən bəs Müslüm Gürsəsi qulaq asmırsan? Dinləyirəm əlbəttə ki, Müslüm Gürsəsi. Oxumursan amma Müslüm. Xeyr. Onu Cavid oxuyur. Bəli. Yaxşı, oxu. Ata, sizlə bərabər oxuyacaq? Yox, tək oxuyacaq. Tamam, hə, de. Nanə xanım, icazə versəniz, mən gedim, Əli isə ifasını etsin. Onu qarşıdan izləmək istəyirəm. Yaxşı. Təşəkkürlər, sağ olun. Sağ olun, sağ olun, sağ olun, sağ olun. Aha, buyur Əli. Saçların ıslanır, ellerin bana bağlanır. Utanır, söyləməz, diz çöküb sana yalvarır. Dudakların bana nasıl da yakınken öyle bu rüyadan biri. Biri beni uyandırır, saatler geçmiyor. Bu rüzgar artık esmiyor, bana senden kalan hatıralar da yetmiyor. Ellerim üşüyor, fotoğraflar konuşmuyor. Bu zalim dünyada hiçbir şey beni ısıtmıyor. Bir sahne kurmuşum, Kadıköy'de buluşmuşum. Seninle ağlayıp saatlerce konuşmuşum. Verdiğim sözleri birer birer unutmuşum. Üzgünüm sevgilim, düşlerimle savrulmuşum. Bu da bu karları nasıl taşır anlamadım. Ben bir kez vuruldum, bir daha hiç kalkamadım. Sevmeyi denedim, afalladım afalladım. Denedim olmadı, hiç kimseye inanmadım. Ra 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 ra. Derin bir okyanustayım, hiç kimse gelmiyor. Bırak beni konuşayım, en azından bugün. Bugün de sonbahardayım, soracak olursan ben şimdi uzaklardayım. Ah canım sevgilim, derin bir okyanustayım, hiç kimse gelmiyor. Bırak beni konuşayım, en azından bugün. Bugün de sonbahardayım, soracak olursan ben şimdi uzaklardayım. Ben sana gel dedim, İçimde kaybolan papatyalardı gözlerin. Eski bir radyodan çalan şarkıyı dinledim. Hayatı kahrolan gibi, gururu ayaklar altına alınmış biri gibi. Ben sana gel dedim, İçimde kaybolan papatyalardı gözlerin. Eski bir radyodan çalan şarkıyı dinledim. Hayatı kahrolan gibi, gururu ayaklar altına alınmış biri gibi. Ben sana gel dedim, içimde kaybolan papatyalardı gözlerin. Eski bir radyodan çalan şarkıyı dinledim. Hayatı kahrolan gibi, gururu ayaklar altına alınmış biri gibi.
Bir sual verəcəm. Bu mahnını özün seçdin də, təbii ki, aydın məsələdir. Bir də maraqlı deyim mənə, bir neçə dəfə də artıq efirdə görürəm, ailə üzvlərindən kimsə mahnını oxuyur, nə, heç kimi ifa janrında oxumur, uşaq tamam bambaşqa bir janrda oxuyur. Aa, Rəqsanə xanım buradan salamlayıram, Rəqsanənin kiçik qızı. Nə Aysun kimin oxuyur, nə Rəqsanə kimin oxuyur, tamam bambaşqa janrda oxuyur. Nədən bu janr? Yəni, sən belə sevirsən. Özüm belə sevirim, bəli. Bu həvəs öz-özlüyündən yaranır. Yaxşı, bəs babanın hansı mahnısını sevirsən? Babanın sevdiyi mahnıları çoxdur, əlbəttə ki. Yəni, hansını demək olar, dədə balası, aşiqəm, sevmirəm daha. Bir çox mahnısı var. Dan Ulduzu instrumental ansamblıyını oxuduğu 1980-ci illərə aid olan mahnılar. Yəni, elə babanın mahnılarını çox sevirəm. Yəni, saymaqla bitməz. Ay, maşallah, çox bəyəndim. Danışa qabiliyyəti, sərbəstliyi çox gözəl. Səni təbrik edirəm. İnşallah növbəti verilişdə də görüşərik. Gözləyəcəm səni, çünki çox bəyəndim zövqünü. Çox sağ olun. Eyni dalğadayıq, Əli. Təşəkkürlər, çox sağ ol. Çox sağ ol.